Tanınmış dil aparıcı Vüsalə Kərimovaya ağır 2 üz verib. Big Az, Az Xəbər Koma istinadən xəbər verir ki, dil aparıcının anası Güləndam xanım bugün vəfat edib. Bu haqda məlumatı müğənni Yaşar Kərimov verib. Bu dəqiqələrdə üzücü bir xəbər aldım. Vüsalə Kərimovanın anası Güləndam xanım dünyasını dəyişib. Allah rəhmət eləsin. Ailəyə və yaxınlarına səbr diləyirəm.